Prezident de bu kadar pul ayırıp bura. Ne bileyim fondlarından, oradan, buradan. 3 ildir biz bu vaziyette yaşıyoruz. Xahiş edirəm bunu bir. Aidəti orqanlara. Ne bileyim kime, bilmirəm bari. Daha önce yorulmuşuq. Yorulmuşuq Allah'ın da olsun. Xırdalan şəhəri Hacı Zeynal Abidin Tağıyev adına küçə bərbat gündədir. Qeyd olunan küçənin sakinləri Kanal 13-ə bildirib ki, onlar problemlə bağlı dəfələrlə əlaqədar qurumlara müraciət etsələr də heç bir nəticə olmayıb. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Salam əleyküm. Bu Xırdalan şəhəri Hacı Zeynal Abidin Tağıyev adına daşıyan küçədir. 3 ildir bu vəziyyətdədir. Prezident de bu kadar pul ayırıp bura. Ne bileyim fondlarından, oradan, buradan. 3 ildir biz bu vaziyette yaşıyoruz. Xahiş edirəm bunu bir. Aidəti orqanlara. Ne bileyim kime, bilmirəm bari. Daha önce yorulmuşuq. Yorulmuşuq Allah'ın da olsun. Ne evi gedə bilirik, ne şey edirik, ne yaşaya bilirik. Xahiş edirəm. Bütün Xırdalan əhlindən, adından. Adiyyəti orqanları bu məsələni çatdırır.